Salam əziz izləyicilər. Azərbaycanda axtarışda olan şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin bölmə rəisi Zeyni Hüseynov bildirib. O qeyd edib ki, iyunun 17-sində saat 12 radələrində Lerik rayonunun Zərdəbərə kəndində Cinayət Məcəlləsinin 128-ci maddəsi ilə axtarışda olan kənd sakini Vaqif Əliyev polis əməkdaşları saxlanılarkən o və yanında olan oğlu Ruslan tabesizlik göstərib. Yava ilə onlardan birinə xəsarət yetiriblər. Buna baxmayaraq polis əməkdaşları tərəfindən Əliyev saxlanılıb. Oğlu Ruslan hadisə yerindən qaçsa da tutulması təmin edilib. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri cinayət işi başlanılıb. İstintaq aparılır.